PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilirsə, Türkiyənin tam ehtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bu sözləri sfera.az açıqlamasında Ermənistanın işğal etdiyi Dağlıq Qarabağda divan ermənlərini yerləşdirməsinin ardından PKK terrorçularının da nəzarətdən kənar qalmış bu ərazilərə göndərildiyi barədə informasiyalara münasibət bildirərkən Atlas Araştırmalar Mərkəzinin rəhbəri Elxan Şahin oğlu deyib. Onun fikrincə İrvanın PKK terrorçularına qucaq açması tamamilə gözlənəndir. PKK terrorçularının işğal olunmuş Azərbaycan torpaqlarında yerləşdirildiyi barədə informasiyalar həqiqəti əks etdirir. İllər uzun PKK ilə Ermən terrorçusu Asala təşkilatı arasında ittifaq olub. Onlar uzun illərdən bəri əməkdaşlıq edib. Livandakı bazalarda birgə təlimlər keçiblər. Digər tərəfdən hazırda Suriya və İraqda PKK-nın vəziyyəti ağırlaşıb. Türkiyə ordusu PKK qüvvələrinə sarsıcı zərbələr endirib. Belə vəziyyətdə mümkündür ki, PKK terrorçularının bir hissəsi öz düşüncələrinə görə daha təhlükəsiz yerə köçürülməsini istəyə bilər. Onların düşüncəsinə görə, indiki vəziyyətdə təhlükəsiz yer məsə Azərbaycanın işğal altındakı rayonları ola bilər. Bununla həm Ermənistana dəstək vermiş olur. Həm də bir növ özlərini Türkiyə ordusunun hücumlarına qorumuş olurlar. Bu prosesin başlanması mümkündür. PKK həm söhbətimizə görə Azərbaycan məsələni yenidən beynəlxalq təşkilatlar qarşısında qaldıra bilər. Amma bununla belə Elxan Şahin oğlu bu diplomatik addımın ciddi reaksiya doğuracağını zənn etmir. Necə ki Livanda Ermənlərin işğal olunmuş torpaqlarımıza köçürüldüyü ibarədə məsələ qaldırsaq da Beynəha qurumlar tərəfindən heç bir ciddi reaksiyanın şahidi olmadıq. Ekspertin fikrincə belə olan halda Azərbaycan Türkiyə ilə hərbi ittifaqı daha da genişləndirməlidir. Belə də işğal olunmuş torpaqları terrorçulardan təmizləmək üçün qardaş ölkə ilə birgə hərbi əməliyyatlara da başlaya bilərik. PKK terrorçuları Dağlıq Qarabağda yerləşdirilərsə, Türkiyənin tam ehtiyarı çatır ki, Azərbaycan ordusu ilə birgə sözü gedən istiqamətdə müəyyən hücum əməliyyatları həyata keçirsin. Bunun başqa alternativini görmürəm. PKK terrorçuları Dağlı Qaraqabaxda yerləşməklə həm burada ermənlərə təlimlər keçəcək, həm də ermənləri qorumağa, Azərbaycana qarşı təxribat hədəfə keçilməyə çalışacaqlar. Belə olan halda Türkiyə-Azərbaycan hərbi birləyinin birgə hərbi əməliyyatlara başlamalarının qarşısını heç sınala bilməz.